Salam uşaqlar, bugün biz ümumiləşdirici təkrarla qarşı-qarşıyayıq. Bəs gəlin görək bu nə anlama gəlir? Ümumiləşdirici təkrar nə deməkdir? Bəli, hər bölmənin sonunda bizi ümumiləşdirici təkrar gözləyir. Əgər gözləyirsə, biz nələri riayət etməliyik? Nə etməliyik? Bu bölməyə uyğun olan mətnləri, yəni bilirik ki, bölməmizin adı nədir? Nağıllar aləmində. Biz bilirik ki, artıq birinci sinifin birinci hissəsini bitirmişik, birinci sinifin ikinci hissəsinə başlamışıq və artıq ikinci hissəsinin də ilk bölməsini bitirmiş hesab edirik bu ümumiləşdirici təkrarla. Və buna görə də həm sizi, həm özümü təbrik edirəm. Ümumiləşdirici təkrar. Biz nağıllar aləmində olan biliklərimizi yadımıza salırıq və eyni zamanda möhkəmləndiririk. Möhkəmləndirmək üçün də nə lazımdır? Təbii ki, də təkrar etmək lazımdır. İndi isə gəlin, baxaq görək, bizim tapşırıqlarımız nədən ibarətdir. Keçək elə ilk tapşırığımıza. Bu bölmədəki fəsillər sizə nə öyrətdi? Uyğunlaşdırın. Deməli, bizə birinci nömrələr verilib, yəni rəqəmlər verilib, daha sonra həmin nömrələrə, rəqəmlərə uyğun olan hərfləri biz seçəcəyik. Xəyal dünyası, nağılçılar, biləndərin macəraları və heyvanlar haqqında nağıllar. Daha sonra A, B, C, Ç olaraq isə problemləri ağıl və farasət hazır cavablıqla həll etmək olar. Bir çox nağıllarda sihirli əşyalara rast gəlirik. Şir obrazı gücün, tülkü hiləgərin, kirpi isə ağılın simvoludur. Ç variantında isə Firidun bəy Köçərli Bağlara hədiyə kitabının müəllifidir. İndi biz bu A, B, C, Ç-ni 1, 2, 3, 4-də uyğunlaşdıracağıq. Yəni, edəcəyimiz iş tam olaraq budur. Məsələn, biz xəyal dünyası mövzusunu keçirik, yəni fəslini. Bu fəsildə, yəni bu mövzuda biz nə anlamışdıq, nədən söhbət getmişdi? Ya A-da, ya B-də, ya C-də, ya da Ç-də bunun cavabı var. Ona uyğun uyğunlaşdıracaq. Eyni ilə digərlərini. İndi gəlin başlayaq. Xəyal dünyası. Xəyal dünyası mövzusunu yadımıza salaq. Burada bizdə hansı nağıl verilmişdi? Bəli, sehirli fırça. Sehirli fırçada uşaqlar obraz kim idi? Yunşeyn var idi, doğrudur. Yunşeynin sehirli fırçası var idi. Hətta onu sehirli fırçanı vermişdilər, düzdürmü? Bəli, xeyrxah əməlinin sayəsində qazanmışdı o fırçanı. Yunşeyn nə çəkirdisə, o da gerçəkləşirdi, reallığa çevrilirdi. Yaxşı, gəlin elə söz düşmüşkən yadımıza salaq görək, Yunşeyn 3 əsas nə çəkmişdi? Qoyunları yedirtmək, doyurtmaq üçün nə çəkmişdi? Ot tayası. Su içmək üçün onlara bulaq çəkmişdi, eynən doğrudur. Bir də insanlar ac olduğu üçün yeməklər, müxtəlif yeməklər çəkmişdi. Aferin, doğrudur. Gəlin, indi baxaq elə A variantından. Biz xəyal dünyasına aid hansıdırsa bir-bir öyrənəcəyik. Problemləri ağıl, fərasət və hazır cavablıqla həll etmək olar. Axı, xəyal dünyası, yəni Yunşen mətnində, sehirli fırça mətnində biz xeyrxahlıq, ürək təmizliyidən başqa xüsusi bir mövzuya, xüsusi bir ideya, yəni əsas ideyaya toxunmadıq, elə bir hadisə ilə rastlaşmadıq axı ki, orada ağıl tələb olunsun. Yəni, Yunşenin sehirli fırçası var idi, o sehirli fırçadan istifadə edərək istədiyini çəkirdi və o gerçəyə çevrilirdi. Yəni, Yunşen burada hər hansı bir ağıldan, fərasətdən, bacarıqdan istifadə etməmişdi. Sadəcə sehirli fırçaydı və sehirli fırça ürək təmiz, xeyrxah insanların çəkdiyini gerçəkləşdirirdi. Deməli, A variantımız getdi, uyğun deyil. Keçək B variantına. Bir çox nağıllarda sehirli əşyalara rast gəlirik. Bəli, bəli, bu doğrudur, xəyal dünyası. Çünki bayaq da dedik, sehirli fırçada, elə xəyal dünyası fəslində, mövzusunda sehirli fırça var idi və oradakı sehirli əşya da elə fırçanın özü idi. Doğrudur. İndi keçək, birincini tapdığımıza görə keçirik ikinciyə. Nağılçılar. Baxaq. Yenə A variantını oxuyuruq. Problemləri ağıl, fərasət və hazır cavablıqla həll etmək olar. Xeyr, uşaqlar, yenə bunun əlaqəsi yoxdur. Nəyə görə desəz, ona görə cavab verərəm ki, orada ağca və cırtdanlardan söhbət gedirdi və ağca və cırtdanlarda yenə bir ağıl, fərasət,
hər hansı, yəni orada şəhzadə gəlir, sonda Ağca'nın əlinə tutur və Ağca bu şəkildə oyanır. Axı Ağca və ya cırtdanlar hər hansı bir fərasətlə, hər hansı bir ağılla, zəkayla Ağcanı oyatmış olmurlar axı? Ya da Ağca özü bunların sayəsində oyanmış olmur axı? Bəli, o zaman biz nə deyirik? Bu da aid deyil. B variantı artıq başqa bir bölmə, başqa bir mövzuya getdiyi üçün biz keçid edirik C variantına. Şir obrazı gücün, tülkü hiləgərliyin, kirpi isə ağlın simvoludur. Burada heyvanlara aid bir mövzu olmalıdır, bir fəsil olmalıdır. Amma nağılçılar, biz axı dedik, nağılçılarda nə var idi? Ağca və cırtdanlar var idi, doğrudur. Keçək C variantına. Firudin bəy Köçərli Bağlara Hədiyə kitabının müəllifidir. Aha, ola bilər ki, yadımızdan çıxıb uşaqlar. Amma, Ç variantı tam olaraq uyğundur. Nəyə görə? Çünki Ağca və Cırtdanlardan əvvəl kiçik bir yerdə Firudin bəy Köçərli haqqında məlumat verilmişdi. Əslində, bu hissəyə valideynlərin diqqətlə qulaq asması, yəni dinləməsi tövsiyə edirəm. Çünki Firudin bəy Köçərli doğrudan da uşaq ədəbiyyatında əvəzsiz rolu var Firudin bəy Köçərlinin. O, 1912-ci ildə Bağlara Hədiyə kitabını təqdim etmişdi öz oxucularına və bunu demək olar ki, əzab əziyyətlə belə deyim də, yəni ərsəyə gətirmişdi, asan bir iş olmamışdı, əmək vermişdi. Çünki Firudin bəy Köçərliyə qədər bunu kimlərsə etmişdisə də, kimsə etmişdisə də, bunun sorağı yayılmamışdı, hər kəs tərəfindən xəbərdarlıq deyilməmişdi, yəni hər kəs xəbərdar deyildi, amma Firudin bəy Köçərli etdikdən sonra artıq bilindi və ilk olaraq onun adı ilə başladı. Yenə deyirəm, ola bilər ki, Firudin bəy Köçərlidən əvvəl belə bir təşəbbüs göstərən olub. Amma Firudin bəy Köçərli damğasını vurub, yəni bu işə. Deməli, 1912-ci ildə Bağlara Hədiyə kitabını təqdim eləmişdi öz oxucularına. Qapı-qapı, yəni nağıllardan, şifahi xalq ədəbiyyatından, yəni folklordan öz bildiklərini də qatmışdı içinə, nənələrin, babaların danışdıqlarını da yazmışdı, qeyd etmişdi özündə. Bundan əlavə, bu Bağlara Hədiyə kitabında müxtəlif növ tapmacalar, yanıltmacılar, nağıllar, istər ədəbiyyatın lirik, istərsə də epik janrlarına rast gəlmək mümkündür. Yəni, bunu sadəcə deyirəm ki, məlumatlı olaq və bilək ki, Firudin bəy Köçərlinin Azərbaycan ədəbiyyatında, xüsusilə də uşaq ədəbiyyatında hansı rolu var, əvəzsiz rolu var. Bəli, bunu dediyimizə görə artıq keçərik üçüncü. Biləndərin macəraları. Biləndərin macəralarında uşaqlar. Sizcə, biləndərin macəraları burada çox asandı. Doğrudan çox asandı. Bəli, biləndər adından da görüldüyü kimi, yəni hər şeyi bilən, hazır cavab, fərasətli, ağlı. Bəli, bəli, təbii ki, bu A variantına uyğundur. Nəyə görə? Orada yadınıza gəlir biləndə, düşmən tərəfin, yəni xanın qoşunu yaxınlaşır həmin əraziyə. Və deyirlər ki, nə deyirlər uşaqlar? Deyirlər ki, daşdan bir paltar tikin. O zaman biləndər nə cavab verir? Biləndər də cavab verir, yerdən qumu götürür, deyir, siz bundan sap hazırlasaz, mən də sizə paltar tikərəm. Yəni, bu kimi hazır cavab uşaq və onun başına gələn hadisələr. Macərə bunu əvvəl də demişdim, yəni başa gələn hadisələr deməkdir. İstər yaxşı, istər pis və bu qəhrəmanların həmin hadisələrdən necə keçdiyi, yəni çətinliklərmi, üzləşdiyi çətinliklər, yoxsa asanlıqlamı, üzgün olduqları hallar, xoşbəxt olduqları hallar, bunların hər biri macəra adlanır. Tapdıq bunu da. Yerdə qalır heyvanlar haqqında nağıllar, o da təbii ki, C variantına aiddir. Adından da görüldüyü kimi uşaqlar, heyvanlar haqqında nağıllar. Şir heyvan deyilmi, tülkü heyvan deyilmi, ya da kirpi heyvan deyilmi? Yəni, bu şəkildə, yəni biraz da məntiqimizi işlədərək bu cavabı, düzgün cavabları daha doğrusu tapmış oluruq. Vaxt itirmədən keçirik növbəti tapışığımıza, B variantına. Şəxs adlarını düzgün yazmaqla cümlələrə köçürün. Əvvəl gəlin sual verim, amma cavab verin özünüz. Şəxs adları dedikdə nə başa düşürsünüz? Məsələn, nümunələr gətirin özünüzdən ki, biz şəxs adı deyəndə nə başa düşürük? Düzdür, bunun əvvəlki videolarda izahını vermişdim. Şəxs adı digər adıyla, yəni adam adı, insan adı deməkdir. Bəli. Və biz nə demişdik uşaqlar? Adam adı, insan adı, yəni şəxs adı. Cümlənin əvvəlində də gəlsə, ortasında da gəlsə, sonunda da gəlsə,
Her zaman o adın ilk harfi böyük hərflə yazılır. Həmin adın ilk hərfi böyük hərflə yazılır. Yəni, kiçik hərflə yazıla bilməz. İstər ortada, əvvəldə, sonda gəlsin, mütləqdir ki, ilk hərf böyle yazılmalıdır. Baxaq, ilk cümləmizi oxuyaq. Oxuyaq. Kraliça qarını Ağcanın yanına göndərdi. Kraliça qarını Ağcanın yanına göndərdi. Biz bilirik, burada nağıldan da bilirik ki, nağılçılar bizim fəslimizdə, mövzumuzda bayaq da adını çəkdim ki, bəli, Ağca və Cırtdanların nağılı var idi. Bu zaman biz nə deyirik? Ağca insandır. Deməli, onun adı, yəni şəxs adıdır. Onun adı necə yazılmalıdır? İlk hərfi böyük ilə yazılmalıdır. Doğrudur. İlk hərfi böyük ilə yazılmalıdır. İkinci cümlə. Acgöz tacir Yunşinə əmr etdi. Bayaq da dedik. Sehirli fırça nağılı. Çin nağılıydı hansı ki. Burada baş obrazımızın, baş qəhrəmanımızın adı nə idi? Yunşen. Yunşen şəxs adıdırsa, onun ilk hərfi necə yazılmalıdır? Təbii ki də böyük hərflə. Bəli. Aha, üçüncü cümləmiz. Közü necə aparacaqsan? Biləndər. Burada yadınıza gəlirsə, nənəsi ilə bir diyaloğu var idi. Közü aparmağa gəlmişdi, amma əli yanmasın deyə qoyacağı bir şey yox idi. Və bu zaman biləndər nə edirdi uşaqlar? Torpağı götürürdü yerdən və közü onun üstünə qoyurdu və beləliklə evə çatana qədər əlində isti hiss eləmirdi, yəni əli yanmırdı. İndi nənəsinin adından deyir. Közü necə aparacaqsan? Biləndər. Bu zaman biz nə deyirik? Biləndər adam adı idi. Da düzdür uşaqlar, uşağın adı idi. Deməli, onun ilk hərfi böyük hərflə yazılacaqdır. Tamamilə doğrudur. İnanıram ki, doğrudan da hamısını özünüz cavablayırsınız. Ya da valideyniniz də kömək edir, o da ola bilər. Amma bizim burada uşaqlar bu bölmədə, istərsə bölmələri, istərsə də bu tapşırıqları etməkdə ilk məqsədimiz ondan ibarətdir ki, biz nəsə öyrənək, istər dil qaydalarından, istərsə də mövzulardan. Yəni, həyat dərsi də çıxaraq, qrammatikamızı da öyrənək, yəni dil qaydalarımızdan da, məsələn, deyirik, dil qaydalarımıza elə bu aid idi. Yəni, bir məqsədimiz var ki, təhsilli və həyati bacarıqlara yiyələnmiş şəxs olaq ya da şəxslər yetişdirək. Yəni, məqsədimiz budur. C tapşırığına keçək. Boşluqlara əlavələr etməklə hərfləri əlifba sırasıyla sadalayın. Əlifba sırasını təbii bilirik, ümid edirəm, öyrənmişik və əzbər bilirik. Necə ki, vurma cədvəli, eyni ilə də düzdür, hələ birinci sinifdə vurma cədvəli keçilmir, amma gələcək sinifləri də vurma cədvəlini əzbər şəkildə biləcəksiniz ki, hansı ki həyatımızın sonuna qədər. Eyni ilə də Azərbaycan əlifbasını, yəni öz əlifbamızı bilmək şərtdir, həm də əzbər. A-dan sonra hansı hərf gəlir uşaqlar? B hərfi. Bəli. B-dən sonra C-ni özləri yazıblar. Bəs C-dən sonra hansı hərf gəlir? Ç. Bəs Ç-dən sonra D. D-dən sonra E. E-dən sonra Ə. Ə-dən sonra F. Doğrudur. F-dən sonra G, G-dən sonra G, G-dən sonra H, H-dən sonra sizcə nə olar? H, bəli. H-dən sonra iki boşluq qoyublar, görürsünüz burada. Bəli, H-dən sonra nə olar? I hərfi. I-dan sonra I hərfi. İ-dən sonra J. J-dən sonra bu səs, bu hərfi bilirik, iki səsi var. K və K səsi, düzdür? Aha, ondan sonra G. G-dən sonra L. L-dən sonra M. M-dən sonra N. N-dən sonra O. O-dan sonra Ö. P-dən sonra nə gəlir uşaqlar? R, bəli.
R'den sonra. S, S'den sonra. T, özür dilerim. S'den sonra. Ş, Ş'den sonra. T ve T'den sonra. T'den sonra ne gelir? U, U'dan sonra. Ü, Ü'den sonra. V, V'den sonra. Y ve nihayet Y'den sonra Z. Deməli, əlifbamızın ardıcıllığını da tamamlamış olduq. Bəli. Keçək Ç tapşırığına, yəni növbəti tapşırığımıza. Şəklə uyğun bir neçə açar söz yazın. Açar sözlərin iştirakı ilə cümlələr qurun və əsas fikri müəyyən edin. Əvvəla mənə elə gəlir sinifdən xaric oxularda Turpun nağılı olmalıdır. Amma yenə də olmursa, bu nağılı bəlkə də bir çox yerdən eşitmişik. Nənə babalarımızdan, ya da valideynlərimizdən, ya da verilişlərdən, hansı ki uşaq verilişləri var onlardan. Heç olmasa, heç olmasa digər uşaqların dillərindən də eşidə bilərik. Yəni, turp nağılı doğrudan da məşhur bir nağıllardan biridir. Burada açar sözlər, məsələn, turp sözünün misal göstərə bilərik. Baba sözü, görürsünüz, baba təsvir olunub. Nənə, nəvə, məsələn, nə deyilir? Toplan, məstan, siçan. Və əsas feilimiz də, yəni daha doğrusu, hərəkət bildirən sözümüz də nədir? Nə edirlər? Hansı hərəkəti icra edirlər uşaqlar? Bəli, dartırlar. Dartmaq. Doğrudur. İndi gəlin, başlayaq. Mən nağılı danışıram. Diqqətlə dinləyirsiniz. Əgər bilirsinizsə, siz danışın. Yəni, dayandırıb videonu, siz danışın. Əgər deyirsinizsə ki, yox, müəllim bilmirik, o zaman məni diqqətlə dinləyin. Açar sözləri yazmışıq, onlar diqqətimizi yayındırmasın deyə silirəm. Yəni, bu hissəni dayandırıb yaza bilərsiniz açar söz olaraq. Aha. Başlayaq. Deməli, günlərin bir günü baba turp əkir. Və o istəyir ki, turp böyük, iri bir turpa çevrilsin, yəni yetişdikdə. Belə də olur. Bir gün ayılır, görür ki, baba turpu görür, görür turp böyüyüb. Böyüyüb nə boyda olub? Gedir turpu çıxarmağa. Dartır turpdan. Görür ki, bir şey alınmır. Nənə ona kömək eləməyə gəlir. Bu zaman nə deyirik biz? Nənə babadan, baba turpdan yapışdı. Dartdılar. Amma heç bir nəticə olmadı. Bu zaman onların köməyinə nəvə gəldi. Nəvə nənədən, nənə babadan, baba turpdan yapışdı. O ki var, dartdılar. Amma yenə də bir nəticə olmadı. Onların köməyinə toplan gəldi. Toplan nəvədən, nəvə nənədən, nənə babadan, baba turpdan yapışdı. Yenə dartdılar. Amma bir fayda olmadı. Toplanın da köməyinə məstan gəldi. Məstan toplandan, toplan nəvədən, nəvə nənədən, nənə babadan, baba turpdan yapışdı. Yenə dartdılar ki, dartdılar. Az qalmışdı, amma turp yenə də çıxmaq bilmirdi. Bu zaman elə birdən-birə siçan peydi oldu. Siçan tez qaça-qaça gəlib məstandan tutdu. Siçan məstandan, məstan toplandan, toplan nəvədən, nəvə nənədən, nənə babadan, baba isə turpdan yapışdı. Var gücləri ilə dartdılar, dartdılar və sonra da çıxartdılar. Görürsünüz, turpun nağılı bizim ən sevdiyimiz nağıllardan biridir uşaq vaxtı. Sizə də mənim. Bu əslində, mən belə deyərdim, bunun əsas məğzu ondan ibarətdir ki, uşaqlar güc birlikdədir. Yəni, görürsünüz, bir nəfərlə, iki nəfərlə həll olmadı bu turpu çıxartmaq yəni. Məsələn, baba tək çıxara bilmədi, nənə də gəlsə yenə çıxarmaq olmadı, nəvə də gəlsə yenə alınmadı. Amma ailə üzvlərinin hamısı gəldikdə, toplan, məstan, siçan, hamısı birləşib var güc şəklində birləşdikdən sonra
dartdıqdan sonra nə etdilər? Topu yerindən çıxara bildilər. Ümumiləşdirici təkrarımızı da bitirdik. Bugünlük də bu qədər birinci sinif üçün. Özünüzə yaxşı baxın. İnanıram ki, qaranlıq qalan, yəni aydın olmayan heç bir şey qalmadı. Hələlik!